var. Gəlin əvvəl qonaqlarımızı salam deyə. Salam əziz qonaqlar. Hoş gəlmisiniz. Yəni keçib əyləşin. Uşaqlar, bu gün sizinlə danışdıq qrupada. Dedik, bu gün nə gündür ki, deyər. Mən də görüm qızım, bu gün nə gündür? Bugün su çərşənbəsidir. Düz, düz, su çərşənbəsidir. Bu gün uşaqlar, biz sizinlə... Buyur, Məsmət. Bəli, həm də ona hiç çərşənbə deyirlər. Uşaqlar, biz sizinlə bugün qrupda bayramlaşdıq. İndi qalxın qonaqlarımızla bayramlaşaq. Çərşənbəniz mübarək. Afiyyət uşaqlar, əyləşirik. Uşaqlar, dedik ki, 4 il axı çərşənbə, Noruz əhv bayramından öncə 4 il axı çərşənbəni qeyd edirik. Bu çərşənbələrdə ilin 4 fəslinin tərənnüm edir. Bugün çərşənbələrin birincisi olan, ilk çərşənbə olan su çərşənbəsindir. Su çərşənbəsində uşaqlar, səhər biz sizinlə səhər fəaliyyətimizdə. Baxın, səməni də qoyduq, düzdür uşaqlar? Səməni istatdıq, üstünə tənzif sərdik və bir isti yeri qoyacaq ki, Noruz bayramına hazırlıq məqsədi ilə cücərsin. Axı, bizim milli adətimizdəndir ki, Noruz bayramında səməni göyərdirlər. Səməni bolluq rəmzidir, bolluq, bərəkət rəmzidir. Bütün süfrələrdə səməni qoyulur ki, ilimiz bərəkətli, uğurlu olsun. Uşaqlar, bəs yaxşı, Noruz bayramına hazırlaşmaq üçün biz daha hansı işləri görürük? Kim deyə bilər, de görəm əli. Atamızla, babamızla odur yıxmalı üçün toqal yazdıracaq. Aferin, düzdür oğlum. Axı, su çərşənbəsindən sonra da o çərşənbəsi gəlir. O çərşənbəsində tonqal qalanır. Su çərşənbəsində su gətirir bulaq başından, heyətə bacıya səpilir ki, hər tərəf paklansın. O çərşənbəsində tonqal qalanır, tonqalın üzərindən atılırıb, deyirik ki, ağırlığımız, buğurluğumuz otda yansın. Və bununla da qışın, künü, küdarəti otda yanmış hesab edirik. Düzdür oğlum, bəs ki, uşaqlar, bəs hansı başqa nələr eləyirik Noruz bayramına görə hazırlıq üçün? De görəm, Nəsrin? Afərin qızım, düzdür, şəkərbürə paxlava Noruz bayramında mütləq süfrələrdə olmalıdır. Noruz bayramın əsas süfrəsində, xonçasında olan şirniyyatlar, milli şirniyyatlarımızdır. Şəkərbürə, paxlava, qoğa süfrəmizdə mütləq olmalıdır. Başqa sonra nə edirik uşaqlar? De görüm, aya, nə edirik? Çünki kösüyə payı verəcəyik. Ay, sağ ol, düzdür qızım. Şəkərbürə, heç kösəsiz, keçəsiz Noruz bayramı olar? Çərşənbəsi olduğuna kösə buralarda gəzirdi. Amma gözməsə bir qəribə gəlirdi. Bir baxaq, bəlkə siz də görün kösədə nədir qəribəlik. Baxın kösəmizdə uşaqlar. Kösəmizdə nə çatmır uşaqlar sizcə? Rəngi yoxdur, afərin. Bəzəyi yoxdur, düzdür. Baxın, kösəmizin papağı var, naxışı yox. Köynəyi var, bəzəyi yox. Şalvarı var, onun da naxışı yox. Heç çarıqlarının da rəngi yoxdur, uşaqlar. Biz bugün kömək eləyəcəyik ki, kösanı qəşəng bəzəyək, Noruz bayramına hazırlayaq. Kömək eləyəcəksiniz mənə, uşaqlar? Ay, sağ olun. Kösanı bəzəmək üçün, uşaqlar, biz əvvəl rəngli kağızlardan... Bu kösanın köynəyidir. Baxın, uşaqlar, görün kösanın köynəyi nə gözəldir. Bu da kösanın şalvarıdır. Bu isə kösanın qurşağıdır, uşaqlar. Baxın, qurşağıdır kösanın. Bu isə kösanın çarıqlarıdır. Baxın, uşaqlar, kösanın çarıqlarıdır. Bu da kösanın papağıdır. Görsünüz, biz kəsib hazırlamışıq. Uşaqlar, bu da kösanın xurcunudur. Baxın, kösa xurcunu çiyinlə salır ki, oba-oba gəlsin bayramda, pay toplasın. Xurcun, yadınızda da mı qaldı uşaqlar? Xurcun. Bu da kösanın qurşağıdır. Uşaqlar, kösa da köynəyin giyinəndən sonra belin bu qurşağı ilə möhkəm bağlayır ki, həm bədəni üstə olsun, həm də payı çox olanda köynəyin içinə yıxsın. Onda da köynəyindən tökülməsin deyə. Uşaqlar, bu da kösanın çarıqlarıdır. Bax, çarıqlar. Nə idi bu? Çarıqlarıdır. Çarıqları da, uşaqlar, yüngül dərə ayaqqabıdır, material dərdən hazırlanır. Kösa giyinsin, rahat-rahat oba-oba gəlsin, ayaqları yorulmasın. Həm istə olur çarıqlar, həm də rahat gəzmək üçün kösəyə kömək olur. Ona görə bugün biz kösanın paltarın qəşəyi bəziyəcəyik. Görək kösə bayramı hazırlamalıdır, axı düzdür uşaqlar? Biz əvvəl qruplara ayrılırız.
Mən sizi qruplara ayırım. Uşaqlar, qruplarımızın adı çərşənbələri tərənnüm edən adına bölmüşəm. Bax, bu su çərşənbəsidir. Birinci çərşənbəmiz olan su çərşənbəsi. Su dağlası. Paçılıq rəmzi, su çərşənbəsi. İkinci çərşənbəmiz ot çərşənbəsidir uşaqlar. Baxın, tonqal çərşənbəsi. Tonqal qalı yazıyor ikinci çərşənbədə. Üçüncü çərşənbəmiz yer çərşənbəsidir. Baxın uşaqlar. Yəni ki, külək olur. Həmin günü çoxlu güclü küləklər olur. Yəni, qışın ağrı-acısı sovrun aparır. Gözəl baharı bizə getirir. Bu da torpaq çərşənbəsidir. Dördüncü çərşənbəmiz torpaq çərşənbəsidir. Torpaq çərşənbəmizdə də baharın ilk müjdəçisi bənövşə gülü olduğuna görə biz qrupumuzun adı bənövşə gülü qoymuşuq. Uşaqlar, biz əvvəl qruplara ayrılırıq. Biz əvvəl qruplara ayrılırıq. Kim harada istəyib, hansı qrupda əyləşmək istəyir, əyləşə bilər. Gəlin qrupların hər şəkillərə uyğun keçib əyləşirsiniz. Hələsməyin hamıya, bax, hamıya çatacaq. Ay, sağ ol, hələsməyin gör, bax, götürək, keçin Ay, sağ ol. Hamı əyləşdi mi? Hamıya çatdı mı uşaqlar? Bəli. Qoyuruq kartlarımızın arasına. Qoyuruq belə kartlarımızın arasına. Altına. Ay, sağ ol. Qoyun bura. Uşaqlar, mənə baxın. Baxın, bu basmalardır. Bu basmalar rənglərə batıracaq. Sonra həmin kösanı paltarlarına möhkəm sıxacaq ki, basma üsuluna istifadə edəcək. Sonra basma üsulu Azərbaycanın ölkəmizin milli sənət nümunələrindən biridir. Baxın, kələyaqların kənarında biz basma üsuluna bəzək naxışı qoymuşuq. Görürsünüz, nə gözəldir. Ta qədimdən babalarımız, belə nənələrimiz gözəl basma üsulu ilə işlər hazırlayıblar, ipəklər hazırlayıblar. Bütün dünyada da bizim kələyaqlarımız məşhurdur uşaqlar. Baxın, görün, nə gözəldir. Biz də bu qayda ilə basmaları rənglərə batırırıq və qoyuruq kösanın paltarların üstünə. Ona görə birinci bizə nə lazımdır? Rənglər lazımdır. Bizim burada rənglərimiz var. Bizim rənglərimiz var uşaqlar. Mən rənglərimizi götürürüm, sizə göstərim. Bizim burada 3 dənə rəngimiz var. Neçə rəngimiz var əslində uşaqlar? Siz deyin görün. 3 rəngimiz var. Gəlin sayağın görək 3-dür mü? 3. İndi tərsinə sayağın. 1, 3, ay, sağ ol, aferin. Uşaqlar, burada hansı rənglərdir, kim deyə? Sarı, qırmızı, mavi. Bəli, sarı, qırmızı, mavi. Uşaqlar, amma bizə yaşıl rənglər lazımdır. Biz onu necə hazırlaya bilərik? Kim deyə bilər? Zavid, de görüm, gül bana. Mavi ilə sarı qarşısında yaşı yana. Aferin, düz deyil uşaqlar? Bəli, sarı. Bizə uşaqlar, narıncı rənglə lazımdır, onu necə hazırlaya bilərik? Bir görüm, inci. Aferin, bir görüm, nəsini sən dedin? Qırmızı. Düz deyir uşaqlar? Bəli. Ay, sağ ol, düz deyir. Sarı ilə qırmızını qarışdırsaq, narıncı rəng alınar. Düzdür uşaqlar. Uşaqlar, indi mən sizə rəngləri paylamamışdan əvvəl qalxırıq ayağa. İşimizi hazırlamaq üçün qəşəng idman dəqiqəmizi edirik. Qollarımız bir qədər güclənir. Əhval-ruhiyyəmiz xoşalır. Sonra qəşlərimizi davam edirik. Yaxşı mı? Başlayırıq. Gəl. Yeah.
çəkməsin deyə narıncı rəngi də hazırlamışam. O çərşənbəsinə narıncı rəng. Deməli, bu demişsin qrup, bərəfşə qrupuna kösanın şalvarın bəzəmək tapşırılır. Deməli, su qrupuna kösanın köynəyini, gözəl köynəyini bəzəmək tapşırılır. Uçan, ehtiyatlı olun, qollarınızı bulamayasınız. Yaxşı, diyanım, eləməyin, diyanım, o uşaqların hamına verər, tapşırıb sor, yaxşı. Deməli, gen qrupuna kösanın papağı və qurşağı bəzəmək tapşırılır. O qrupuna isə, Zavid ya nə idi, Zavid? Kösanın çarıqları və qurcunu tapşırılır. Uşaqlar, basmalara ehtiyatdan basırsınız, rənglərə. Basmalara rəngə batırırsınız, kösanın çarıqlarını bu şəkildə bəzəyirsiniz. Başlayırın, götür görün bir ağa səndər. Başlayın, səliqəyindən işləyin. Uşaqlar, çox səliqə sürdü. Aralı-aralı. Aralı-aralı. Çox yaxın-yaxın yox. Ehtiyatla. Görək, üç bıcaq deyilmi? Uşaqlar, baxın, görək, kösanın şalvarındakı naxışlar üç bıcaqdır. Yox, dairələrdir. Görək, üç bıcaqlar, dairələrdir. Dairələr, hansı həm də sifqara bənzəyir? Dairələrə. Keçəyləş, oğlum. Yaxşı, indi gəlsin. Yel qrupunun lideri kimdir uşaqlar? Mən.
Əlidir. Əli, gəl görüm ki, nə hazırlamısınız? Ay, sağ ol. Kösanın papağını götürürsən, oğlum, aparıb qoyuruq. Bağla qoyun. Kösanın papağını qoyulacaq, oğlum. Hə, yapışdır görüm. Yapışdır görüm. De. Üzün bağlayarıq, kösə bizdən inciyə. Üzünü örtmək olmaz, gör, nə yaraşıqlı kösamız var. Ay, sağ ol. Afərin. Yaşı, deyiyorum, bir uşağı qaldı. Qurşağı qaldı, Əli. Qurşağı qaldı, aparırıq qurşağını da ehtiyatına. Qurşağı hara bağlanır? Belinə. Ay, sağ ol. Hə, bu da qurşaqları. Qaldı bir dərə, tongal qurqunu. Yaxşı, görürüm, Əli. Siz hansı naxışlardan bəzəmsiniz kösanın papağın? Milli naxışın o zaman. Uşaqlar, əslində, əli düz deyil, butanlara da oxşuyur. Amma səliqəsiz qoyurlar, bir az qarışıqdır. Düzdür, butan axışı ilə, aferin olun. Uşaqlar, yadızdadır biz butan axışın köynəyin bəzədilməsində öyrənmişdik. Yadızdadır. Butan axışı haqqında çox danışmışdıq. Milli naxışımız olan butan axışı ilə. Yaxşı, tonqal qrupun uşaqlarını hazırlayayım. Qrupun lideri kimdir uşaqlar? Mədinə. Mədinə, nə hazırlamışsınız qızım? Afərin. Apar qızım indi. Sarıqları bir-bir apar. Bir-bir apar ki, bulanmasın əlini. Götür. Götür, gedik, mən sənə kömək edəcəm qızım. Ehtiyatla. Ay, kəsanın çarıqlarını. Ay, sağ ol. Həh. Aşağı gidelim, hə. Ay, sağ ol. Sonra nəyə qaldı? Qızım, bu kösanın xurucunu hara qoyulur? Deyilinə. Çiğilinə. Ay, sağ ol. Sağ ol. Hə, de görüm indi siz çarıqların su hansı naxışlardan istifadə etmişsiniz? Birinin naxışını qalan mutan naxış. Afərin. Yaxşı, xurcuna nə yığılır? Pay. Xurcuna kösana pay yığılır. Düz deyir uşaqlar. Ay, sağ ol. Kösa çox gözəl göründü. Baxın. Uşaqlar, kösamızın əhval-ruhiyyəsi dəyişdi. Qoy yanaqlarını da qızardaq ki, lap şən kösə olsun. İstəsmalı sizə ərizmi, qızım, keçəyilir. Afərin sizə. Kösa sizdən çox razı qaldı. Uşaqlar, baxın. Kösa bayrama demək olar hazırdır, düzdür? Bəli. Amma, uşaqlar, kösanın xurcunu boşdur. Biz neyini doldura bilərik kösanın xurcunun? Mən sizə suallar verəcəyəm. Kim kösaya həmin suallara cavab versə, burada kösanın, kösa üçün çoxluca konfet, şəkər bura, qoğal, hazırlamışam. Kim cavab versə, kösanın xurcunu o payını qoyacaq. Kösa da həmin uşaqlar çox razı qalacaq. Mən indi sizə sualları verim. Siz də sualıma cavab verəcəksiniz. Yaxşı mı uşaqlar? Ay, sağ ol. Deyin görüm, deyin görüm. Bugün hansı çərşənbədir? Bugün hansı çərşənbə oldu? Su çərşənbəsi. Su çərşənbəsi. Afərin. Həsən, gəl, nə kösəyə qoğal qoy, xurcunla. Ay, sağ ol, qoy, xurcunla. Ay, sağ ol. Sən kim suala yaxşı cavab versə, o olacaq. Əyləş, Həsən. Yaxşı, deyin görüm, sarı rəngdə nələr olur? Nələr! Aferin, sonra? Limon. Banan. Bal. Heyva. Cücə. Cücə, ay, sağ ol. Ay, sağ ol, nə çox rəngi sarı rəngə şey dediniz. Gəlsin Mədinə, Cavid, Ayan. Onlar kösaya pay qoyacaq xurcunla. Kösə də onlardan çox razı olacaq. Mən də. Sən də suallara cavab ver. Sən də qoy, eyləşin. Sən də demişdin qızım. Əsmə, sən nəsə demişdin? Nə olur sarı rəngdə? Nə olmuşdu qızım? Cücə demişdin? Gəl. Sən də qoğalını qoy, kösanın qoğalını qoy. Aşaşdı qoğaldı. Ay, soğuk. Qoy, Cavid, eyləş. Qoy, bura. Yaxşı. İndi keçin. Bağ, mən demişəm, yaz fəslə haqqında danışanda demişəm.
Yaz fəslində hansı bayramları qeyd edirik? Anaların bayramı. Ay sağ ol. Anaların bayramı, Novruz bayramı. Onu Ömər gəlib qoyacaq. Ömər gəl. Ömər yoxsa məndən inciyər. Kösə də ondan inciyər. Ömər də mənlə. Qoyuruq kösənin xurcunda. Düzdür. Ay kösənin payı dolub daşır. Fətuş gəl sən də qızım gəl. Mən də müəllimə. Sualları cavab verəsən sən də qoyarsan qızım. Mən də. Yaxşı. Deyin mənə görüm, deyin mənə görüm. Baharda nə çox açılır? Çiçəklər hansı fəslində çox açılır? Bahar fəslində. Yaxşı. Buna heç kimə pay düşmür. Mən kömək elədim ona görə. Yaxşı, deyin görüm, deyin görüm. Mən bir dənə sizə əşyanı göstərdim. Görək o nəyə bənzədəcəksiniz. Bu top nəyə bənzəyir? Dairəyə. Sonra nəyə bənzəyir? Təkərə. Sonra? Günəşə. Günəşə. Maşının təkərinə. Günəşə. Ay, soğul. Yumru olanda qovala da bənzəyir. Düzdür uşaqlar. Bəli. Yaxşı. Gəlsin. Ağa. Ağa gəl. Ağa gəl. Sən şəkər bura ver. Kösənin xurcunda. Bir də Xədicə gəlsin. Xədicə gəl qızım. Mən də. Xədicə də gəlsin. Bu da Xədicənin kösəyə konfet payı. Ay, kösə nə qədər sevinir. Necə sevinir kösə payı aldıqca. Aferin sizə, mənim axılı balalarım. Siz çox yaxşı bilirsiniz hər şeyi. Yaxşı, deyin görüm, baharda, bayaq biz İmam məşələmizdə oxuduq. Baharda hansı quş baharda ilk müjdəsidir? Qaranquşlar gəldilər. Dedik axı, qaranquş, düz uşaqlar. Bunu Zeynal qoy, Zeynal, Neska. Neska ilə Zeynal da qoysun, kösəyə pay versin. Aferin uşaqlar. Kösə sizdən çox razı qaldı uşaqlar. Ehtiyatla qoyun, salmayın xurcunu. Aferin, gör nə qədər kösənin payı oldu. Çox sağ olun uşaqlar, kösə sizdən çox razı qaldı. Kösə də qalanları da özüm üçün saxlayaq. Verməyək kösəyə, özümüz yiyərik qrupumuzda, yaxşı? Yaxşı. Deyin görüm, kösə üçün başqa nə hazırlamışsınız? Mahnı hazırlamışsınız. Gəlirik oxumağa. Kösə də sevinsin, qonaqlarımıza şad olsun. Oxuyaq. Kösə, kösə, gəl sənə. Gəl, salam ver sənə. Çömçəni doldur sənə. Kösəni yola sal sənə. Ağ quyruğu, quyruğu. Saqqalı et quyruğu. Kösə bir qoy deyilə. Çəkinli Üstəlik payı da doldurdu. Amma bugün biz kösəyə çox pay veririk. Görək kösə bizim üçün bugün nə pay gətirəcək. Amma kösə görək gələcəyimi? Uşaqlar, bəlkə alqışlayaq kösəni gəlsin. Sağ ol, sağ ol. Kösə, haradasan? Sağ ol. Sən zəhmət oxudu qaqı. Qonaqlarımızla sağollaşıb, kösəni dalıcaq gedirik. Sağol deyirik qonaqlarımıza.